2 tane 3 tane kilit asırlar. Kime müraciət edir? Hara gedir deyirsən, get deyir. Ressəriyyatlar var idi. Kəsilib yığılmışdı ora. O ressəri yığdılar maşına. İçəridə 17 dənə stanov. 2 həftə burdan Sumqayda metal daşıdılar. Boş divar qaldı. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Əzdağa Şahbazov bildirir ki, Şirvan şəhər Kür sahilinin yaxınlığında keçmiş gəmi təmir zavodu aylar öncədən ora nəzarət edən Vüqar adlı şəxsin iştirakı ilə Sumqayıt şəhərindən gələn şəxslərlə əlaqəli şəkildə oradakı dəmir reislərin və zavodun içərisindəki tonlarla ağırlığı olan dəmir qurğuları sökərək Sumqayıta aparırlar. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələnin araşdırılmasını və tədbir görülməsini xahiş edir. Usta? Yenəbə buradan gəlib çıxıram. Bu desin. Qardaş, mən buradan gəlib çıxıram. Qapımızı bağlayırlar. Mənim xəstəm var. 44 gün müharibədə iştirak edən oğlum var. Məsələn, başı xəstə uşağım var. Aparıb qoyulub məktəbə. Valla, balinsədə gəlir. Skorup olmuş, buradan qayıdır. Kilitliyiblər buranı 2 aydır, 3 aydır. Biz mümkün olan iş deyil. Kimə müraciət edir, hara gedik deyirsən, get deyil. Qalmışım günüz girdiler. Ne? Ben bura sakiniyem. Bizim evimizi su bastı. Kür işi olandı. Getirdiler yığdıra burada. Hem axıran kimi, hem de bir böyük kimi burada yaşayıram. Öyle oldu ki bu idarəni verdiler Sumqayda. Vüqar adında bir oğlan bura bakır. Nəzarətçi kimi. Telefon nömrəsi də var. Məndə lazım olsa təqdim edəyim. Gəldi, elədi. O nəsə olsun qayına danışdılar, elədilər. Gəldilər, burada ressəriyyatlar var idi. Kəsilib yığılmışdı ora. O ressəri yığdılar maşına. İçəridə 17 dənə stanok. Hələ mən gördüm ki 17 dənə stanokı svarka gətirirlər, rezakla kəsilər, kranlarla qaldırır, ağır stanoklar idilər. 5 ton, 6 ton, 3 ton, 1 ton ağırlığında yığdılar kamaza hamısı 2 həftə burdan Sumqayda metal daşıdılar. 2 dənə bu kranlar qaldı, bir də boş divar qaldı. Qapını da kilitlədilər, başlarına çıxdılar, getdilər. Qatdım dedim, ay Vüqar, bizim xəstəm dedi ki, açacaq, bugün açacaq, sabah açacaq, bugün açacaq. Beləncək, düz 2 aydır, 3 aydır biz qalmışıq. Bizim də xəstəmiz var. Öz oğlum müharibə 50-liyi, 44 gün müharibə 50-liyi, medali ilə yadına, uşağımın biri pısıq, polislərlə aparıb qoymuşuq məştağıya, axırı polislər gəlib, öz maşınım olub, skorup olmuş gələ bilmir, özümüz gedə bilmirik, kimə müraciət edir, deyir, get, hara deyirsən, get, deyir. Qalmışıq günüz ibrislər, mən də məcbur oldum, çəkişlərdən sağ olsun, xaiş elədim, gəldilər. Öz dərdimi onlara deyirəm, onlarla paylanım, sağ olsun prezidentimizi ki, bizə şərait yaradır, bunlar bizim şəraitimizi kəsir. Xahiş eləyəm bunun haqqında. Ağlayırıq, yalvarırıq, açmırlar. Bunun haqqında bir əmzam eləyəm.